Sen vətənin köksündəki bir zirvəsən. Ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir vəsən. Ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən igid qəhrəmansan sən. Sən ananın üzündəki əbədi göz yaşısan. Bağrındakı daşısan. Gözlərinin qarasısan, sağalmaz yarasısan. Boğazında düyünlənən qəhrisən. Açılmayan səhərisən. Yarım qalan arzususan, üzündəki qırışısan. Saçlarına düşən bənsən. Hər şey sənsən. Ey şəhidim. Amma bil ki, sən ananın qürurusan. Başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığı fəxr hissisən, fərəhisən. Sən hər kəsin vətənisən. Mənim də əzizimsən. Əvvəllər tanımadığım, indi adını eşitsək hönkürtü ilə ağladığım doğmamsan. Mən səninlə fərəh duyan, duyğulanan, qürurlanan, uğrunda canından keçdiyin həmvətəninəm. Sən ölkənin şərəfisən. Anaların balasısan, balaların atasısan. Sən hər kəsin can parçası. Vətən deyib içimizdə böyütdüyümüz sevgisən. Hər tərəfdə dalğalanan, Cəbrayıla, Füzuliyə, Qubadlıya, Zəngilana, Kəlbəcərə, Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımın azadlıq rəmzisən. Şəhidim.